Ermənistanın özündə və belə deyək də digər erməni qurumlarında olan reaksiya barədə bizim izləyicilərimizi məlumatlandırırım. Açığı Ermənistanın özünün reaksiyası çox isterikdir və biraz da başa düşülməsi çətindir. Yaxşı, Ermənistan əgər bir gün öncə həmin yolun öz sərhəddində, öz tərəfində nəzarət buraxılış məntəqəsini qurubsa, nəyə görə gözləmirdi ki, bizim tərəfimizdən də qarşılıqlı addım atılacaq? Yox, gözləyirdisə, o zaman indiki, hazırki isterik reaksiya nədən ibarətdir? Ona görə mən istəyirəm ki, bizim həm vətənlər bilsinlər ki, həm Qarabağdakı separatçı ermənilər, Arayık Artunyan başda olmaqla, həm erməni diasporası, həm Ermənistandakı bütün Rusiya pərəst qüvvələr səfərbər olunublar. Çox agresiv bir dillə bütün dünyaya xitab edirlər. Bütün diasporanın, Qarabağdakı separatçı qüvvələrin, Ermənistanın birləşməsini tələb edirlər və bizim sərhədlərə öz nəzarət buraxılış məntəqəsi yaratmağımızı dünyaya az qala güya Qarabağda yaşayan erməni milli azlığına qarşı etnik təmizləmənin başlanğıcı kimi təqdim eləməyə çalışırlar. Çox agresiv bir dil seçiblər və yeri gəlmişkən, xüsusilə Arayık Artunyanın bu günlərdə çox agresiv bir dillə Azərbaycana qarşı danışması heç bir şübhə yeri qoymur ki, Qarabağdakı separatçılar, onların ən azı rəhbərliyi bir mənalı şəkildə Rusiyaya bağlıdır. Onlar məhz Rusiyanın istədiyi şəkildə Azərbaycana qarşı ritorikanı sərtləşdiriblər. Demək olar ki, yenidən o münaqişə dövrü ritorikasına qayıdıblar. Diasporanın da mövqeyi çox sərtdir bu məsələdə. Və bunların hamısı birlikdə Paşinyan hökumətinin də mövqeyini sərtləşdirir. Baxın, deməli, indi elə bir vəziyyət yaranıb ki, Paşinyan hökuməti az qala milli xəyanətdə ittiham olunur. Çünki biraz əvvəl mən özüm də dedim ki, indi bilərəkdənmi, bilməyərəkdənmi bizə bir ötürmə elədilər axı. Bundan bir neçə gün əvvəl də Paşinyan Qarabağ qarışıq Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bəyan eləmişdi. Və ona görə də indi həm Qarabağdakı separatçılar, həm Ermənistanın daxilindəki Rusiya pərəs və bu revanşist qüvvələr, hansılar ki yeni müharibə istəyirlər, həm də diasporadakı o müəyyən agresiv təbəqə Paşinyanı çox ciddi şəkildə sıxışdırıblar. Hətta onun əməllərini bir çoxları milli xəyanət kimi təqdim edir və bu da həm Paşinyanın, həm onun ətrafının ritorikasını sərtləşdirir. Yəni, ona görə bilmək lazımdır ki, Ermənistan tərəfdə hamının ritorikası sərtləşib və möhkəm hay-küy salıblar dünyaya ki, ay amandı, Qarabağda hansısa bir güya etnik təmizləmə ola bilər, genosid ola bilər və s. və ilaxır belə bir agresiv və belə deyək, İsterik bir kampanya başladılar Ermənistan tərəfdə. Burada mən hesab edirəm ki, Azərbaycan tərəfi haradasa Paşinyan hökumətinin mövqeylərini başa düşməlidir və ona doğru müəyyən addımlar atılmalıdır ki, o öz mövcudluğunu qoruyub saxlaya bilsin. Baxın, bizə tam sərf edir ki, Ermənistanda Ermənistanı qərbə inteqrasiya etdirmək istəyən, Rusiyanın himayəsindən qurtarmaq istəyən və Azərbaycan və Türkiyə ilə barışmaq istəyən bir hakimiyyət qalsın. Amma onun üçün çox ağır bir dönəmdir hal-hazırda. Məsələn, iki gündür artıq Ermənistan mətbuatının verdiyi məlumata görə Paşinyanın mühafizəsi dəfələrlə gücləndirilib. Hətta onun fiziki həyatına təhlükədən söhbət gedir. Yəni, belə bir narahatçılıq var Ermənistanın içində. Çünki biz başa düşməliyik ki, bu, Qarabağ münaqişəsinin həlli baxımından sərhəddə nəzarət ən kilid məsələlərdən biridir. Baxın, o torpaqlara biz deməli qayıdırdıq, torpaqlar bizim ordumuzun zərbəsi ilə azad olunurdu. Onlar əlbəttə çox taliyyə yüklü hərbi zəfər idi. Bizim bugünkü müəyyən uğurlarımız da onun hesabınadır. Növbəti mərhələ Qarabağın üzərində Azərbaycanın gerçək suverenliyinin təmin olunmasının növbəti kilid məsələsi məhz sərhəd üzərində nəzarət. Yəni, bu mərhələ ağırlı keçir. Ona görə də Ermənistanda çox isterik bir reaksiya var və Ermənistan hökumətinin də reaksiyaları çox sərtdir. Beynəlxalq təşkilatların mövqeyi baxımından hələlik ABŞ-ın reaksiyası var, Rusiyanın reaksiyası var. Rusiya Xarici İşlər Nazirliyi də xüsusi bəyanatla çıxış eləyib, prezidentin sözçüsü Peskov da açıqlama verib məsələ ilə bağlı. Və Rusiya heç nə olmamış kimi, güya ki, heç bir suçları yoxdur, güya ki,
həmin o üç tərəfli bəyanatın bütün hərfinə qədər əməl ediblər. İndi hər iki tərəfi ittiham edib, əlbəttə ilk növbədə Azərbaycan tərəfini ittiham edib, deməli bir tərəfli qaydada status quo-nu dəyişməyə görə bizi qınayıb və status quo-nu bərpa eləməyə çağırır. Yəni Azərbaycanın da Ermənistanın da faktiki sərhəddə qoyduğu bu nəzarət buraxılış məntəqələrini ləğv etməyə çağırıb. ABŞ-ın reaksiyasında narahatçılıq ifadə olunur və xüsusilə bu narahatçılıq buna görə ifadə olunur ki, bu nəzarət buraxılış məntəqəsinin sərhəddə yerləşdirilməsi sərhəddə təxribatlara və sərhəd toqquşmalarına gətirib çıxarda bilər və sülh prosesini poza bilər. ABŞ-ın açıqlamasında status quo-ya qayıtmaq tələbi yoxdur. Belə bir çağırış yoxdur. Azərbaycana çağırış edilmir ki, o nəzarət buraxılış məntəqəsi götürülsün. Deyilir ki, bu məntəqənin formalaşdırılması sülh prosesini pozmamalıdır. Sərhəddə yeni təxribat və toqquşmalara gətirib çıxarmamalıdır. Biz nə deyirik ki, biz də onu istəyirik. Biz sülh prosesini pozmaq istəmirik. Biz əlavə sərhəd pozuntuları və sərhəd toqquşmalarını istəmirik. Bu nəzarət buraxılış məntəqəsi qoyulmamışdan öncə də biz bu efirdən dəfələrlə deyirdik ki, hal-hazırda Azərbaycan-Ermənistan sərhəddində o sərhəd münaqişələri bizim gəncəcik övladlarımızın həyatını itirməsindən başqa heç nəyə faydası ola bilməz. Çünki o sərhədləri onsuz da dəyişməyəcəyimizi biz də qəbul edirik, Ermənistan tərəfdə qəbul edir. Deməli, mütləq oturacağıq, delimitasiya eləyəcəyik xəritələrlə, sonra da birbaşa həyatda gedib onları deməli demarkasiya yolu ilə müəyyənləşdirəcəyik ki, bax, hansı təpədən, hansı kolun yanından bizim sərhəddimiz keçir. Orada bir nişan olaraq bir daş bastırıb müəyyənləşdirəcəyik ki, bax, buradan keçir. Bunu yəni biz razılaşma ilə eləyəcəyik. İndi sərhəddə əlavə hərbi toqquşmalar lazım deyil. Yəni, indi bu şəraitdə Azərbaycan nə etməlidir? Azərbaycan beynəlxalq aləmin narahatçılığını dərhal götürməlidir. Azərbaycan bu saat diplomatiyası aktiv olmalıdır. Biz hardasa əsas işi görmüşük. Deməli, o sərhəd buraxılış məntəqəsi qoyulub ora, indi əsas məsələ onu oradan götürməmək. Yeri gəlmişkən sizin sualınıza da var. Hesab eləmirəm ki, Azərbaycanın geriyə yolu var. Azərbaycan hakimiyyəti bilməlidir ki, o sərhəd buraxılış məntəqəsi götürülməməlidir oradan. Bu, Azərbaycan xalqının bir mənalı tələbidir və Azərbaycan konstitusiyasının gərəyidir. Və bunu bizdən, bizə dost olan heç bir ölkə tələb eləməz. Çünki heç bir ölkə öz sərhədlərinin qapısını taybatay açmır başqalarının üzünə. Xüsusilə də bizim əlimizdə bu qədər materiallar, foto, video, faktlar olandan sonra ki, həmin o sərhədin nəzarətsizliyindən bizə qarşı düşməncəsinə istifadə olunub, mina daşınıb, zirehli texnika daşınıb, silah-sursat daşınıb, bizim torpaqlarımızda alternativ bir ordu saxlanılır və bizim haqqımızdır o sərhəddə nəzarət buraxılış məntəqəsi qoymaq. Ona görə onu bizdən heç kim tələb eləyə bilməz və Azərbaycan hakimiyyəti geri çəkilməməlidir. Bizim də tələbimizdir ki, Azərbaycanın sərhədlərinə nəzarət olmalıdır. Amma indi biz dünyanı da boş yerə qarşımıza almamalıyıq. Onsuz da Azərbaycan hakimiyyəti bir səhvlə həmin o Laçın yolundakı ekoaktivistlərin aksiyasını 134 gün davam etdiriblər. Həmin o aksiyaya görə bizə qarşı çox böyük dünyada rəy yaranıb. Fikir verin, baxın, bu sərhəddəki buraxılış məntəqəsinə görə o qədər bizə negativ rəy yarana bilməz ki, hansı ki o mənasız aksiyaya görə yaranmışdır. Çünki biz öncədən deyirdik ki, bizim sadə erməni vətəndaşımızla bir problemimiz olmamalıdır. Biz niyə görə onun maşından narahat olaq, onun gəlib keçməyindən narahat olaq? İndi məsələn, ABŞ-ın açıqlamasında da nə istənilir tərəflərdən? Laçın yolundan ticarət üçün mülki vətəndaşların gedib gəlməsi üçün sərbəst istifadə olunmalıdır. Nə problem var ki? Azərbaycan hakimiyyəti hal-hazırda çox aktiv diplomatiya aparmalıdır və bütün dünyaya deməlidir ki, bizim öz vətəndaşlarımıza, o sadə insanlara oxumaq üçün gedib gələn, müalicə üçün gedib gələn, belə biznes üçün gedib gələn o sadə vətəndaşlarımıza problem yaratmaq fikrimiz yoxdur. Üstəlik onlara bir imtiyaz da vermişik. Bütün ölkənin quru sərhədləri bağlıdır, ancaq Qarabağdakı erməni milli azlığı üçün quru sərhəd açıldı. Onlar həmin quru sərhəddən istifadə edib Ermənistana gəlib gedə bilərlər, oradan bütün dünyaya çıxa bilərlər. Biz ona mane olmuruq. Bunu deməkdən çəkinmək lazım deyil. Bizim dərdimiz onlarla deyil axı. Biz demirik mi ki, biz həmin o erməni kökənli vətəndaşla bir dövlətdə yaşayacağıq, sadəcə hansısa bir imtiyaz vermədən.
Azərbaycan qanunlarını qəbul eləyəcəklər və kim istəyirsə Azərbaycanda qalıb yaşayacaq. Bu barədə bütün dünyaya təminatlar vermək lazımdır. Çox açıq ifadə eləmək lazımdır ki, bizim bu nəzarət buraxılış məntəqəsi yaratmaqda tək və yeganə məqsədimiz ölkəmizin içinə silahın, sursatın, hərbi məhsulların gətirilməsinin qarşısını almaqdır. Ya bu legitim bir hüquqdur. Bizim üçün bu legitim səbəbdir. Bunu heç kim bizə deyə bilməz ki, sən nəyə görə ölkənin içərisində başqa bir ölkənin silah sursat daşımasına, zirehli texnika daşımasına mani olursan. Bunu bizdən tələb eləyə bilməzlər. Bəs bizdən nəyi tələb eləyə bilərlər? Baxın, indi Ermənistan tərəfi çox aktiv. Baxın, mən birinci suala cavab verən zaman vurğuladım. Diaspora, Qarabağdakı separatçılar, Ermənistanın bütün siyasi qüvvələri, ictimai qüvvələr, vətəndaş cəmiyyəti, hamı bütün dünyaya hay-küy salıblar ki, güya Qarabağda hansısa bir etnik təmizlənməyə hazırlıq gedir. Beynəlxalq aləmdə rəy yaradırlar. Azərbaycan hakimiyyəti özünə qapanmamalıdır. Bu saat indi məqamıdır ki, həmin o Laçın yolundakı aksiya dayandırılsın. Məhz kompensasiyaları o, haradasa. BMT məhkəməsinin qərarı var onsuz da o aksiyanın dayandırılması ilə bağlı. Avropa Birliyi onu bizdən tələb eləyirdi. ABŞ belə çağırış eləmişdi. Bütün dünya bizdən çağırış eləyirdi ki, həmin o aksiya dayandırılsın və Laçın yolundan sərbəst gediş-gəliş təmin olunsun. İndi tam məqamıdır ki, biz artıq sərhəddə nəzarət buraxılış məntəqəsini qoymuşuq, Laçın yolundakı aksiyanı qaldırırıq və bütün dünyaya bəyan eləyirik ki, bizim sadə erməni vətəndaşlarımızın ölkəmizə girib çıxışına heç bir maniyə yaratmaq fikrimiz yoxdur. Bizim yeganə məqsədimiz silahlılarla mübarizə aparmaqdır və ona görə də bizim nəzarət buraxılış məntəqəmiz qalacaq orada və ölkəmizin içinə silah sursat gətirilməsinə imkan verməyəcək. Yəni, biz aktiv şəkildə bir siyasət aparmalıyıq və bu aktiv siyasət ona yönəlməlidir ki, bizi şərliyə bilməsinlər. Biz burada özümüz bilirik ölkənin daxilində ki, Azərbaycan hakimiyyətinin belə bir niyyəti yoxdur, hansısa bir etnik təmizləmədən söhbət getmir. Zaten belə bir niyyət və belə bir iradə olsaydı, 9 noyabrda bu məsələ bitib qutarardı. Deməli ki, bizim Qarabağda etnik təmizləmə kimi bir planımız olmadığını bütün dünyaya yaxşı-yaxşı çatdırmaq, amma nəzarət buraxılış məntəqəsi məsələsində də geriyə addım atmamaq lazım.